yaradı. Türkiyənin Malazya şəhərində təşkil olunan 8-ci Beynəlxalq Film Festivalı başa çatıb. Daha ətraflı xüsusi müxbirimiz Əhməd Əkbərov xəbər verir. Türkiyənin Malatya şəhərində keçirilən 8-ci Beynəlxalq Film Festivalı yekunlaşdı. Festivalın sonuncu günü də maraqlı məqamları ilə yadda qaldı. Təqdirə layiq aldır ki, Azərbaycan filmləri də festival iştirakçılarının böyük marağına səbəb oldu. Türkiyənin Malatya şəhərində keçirilən 8-ci Beynəlxalq Film Festivalı bir-birindən maraqlı ekran əsərlərinin nümayişi ilə yadda qaldı. Festivalın sonuncu günündə də təqdim olunan filmlər də süjet xətti ilə seçilirdi. Malatya Film Festivalində ən iyi yardımcı qadın ödülünü aldım. Teşekkür ediyorum festivale ve değerli jüri üyelerine. Aydede filmindeyim. Burada olmaktan çok büyük gururla ve mutlulukla ayrılıyorum. 4 Aralık'la ayrılıyoruz. Çok mutluyum. Merhabalar. Malatya Film Festivali'nde olmaktan dolayı çok mutluyuz. Aydede filmimiz bugün 4 ödülle döndü Malatya'dan. Çok teşekkür ederiz herkese. Festivalın mükafatlandırılma mərasimində Milli Tam Metrajlı Film Yarışmasının qalibi Mahmud Fazil Coşqun oldu. O, həmçinin ən yaxşı rejissor mükafatını aldı. Ən yaxşı kişi aktörü Billur Ərik mükafatı isə Göyərçin filmindəki roluna görə Kəmal Burak Alperə və Xələf əsərindəki roluna görə Baran Şükrü Babacana təqdim edildi. Ən yaxşı ssenari Kristal Ərik mükafatı isə Əbdürrəhman təklifə verildi. Festivalda bir dəstə gələn fil, canavar və zamanımızın bir qəhrəmanı filmləri ilə iştirak edən həmyerlimiz rejissor Elçin Musayev de mükafata layık görüldü. Bir haftadır Malatya'da sanat rüzgarı esti. Bütün salonlarda Beyaz Perde'de Malatyalı kardeşlerimiz sinema filmlerini izlediler. Bir yandan Malatya'da bu gerçekleşirken diğer yandan jürilerimiz filmlerde o çalışmalarda değerlendirmelerini yaptılar ve bugün de ödülleri vermiş oldular. Əhməd Əkbərov, Pərvanə İmanova, Kazım Quliyev, Azərbaycan Televiziyası, Türkiyə, Malatya.